Şagirdlər bu il ilk dəfə buraxılış imtahanlarında dinləyib anlama, oxu və yazma məzmununda imtahan verəcəklər. Məktəblilərdə bu bacarıqları inkişaf elətdirmək üçün Təhsil Nazirliyi müxtəlif layihələr həyata keçirir. Bu yeniliklərdən biri də müəllimlərə tətbiq edilən ELT Skills proqramıdır. Ətraflı növbəti sujetimizdə. ELT Skills proqramı şagirdlərə ingilis dilinin nəzəri və praktiki biliklərlə tədrisinə xidmət edir. Məktəblilər elektron resurslardan istifadə etməklə dil bacarıqlarına, dinləyib anlama, oxu və yazmanı daha əyləncəli şəkildə inkişaf etdirirlər. SoftFears tətbiqi ilə proqram internet olmadıqda belə smartfonlara, telefonlara yüklənə bilir. ELT Skills-ın digər bir üstünlüyü isə müxtəlif ölkələrdən olan istifadəçilərin bir-birləri ilə ünsiyyətini təmin etməsidir. Bu barədə Xırdalan şəhərində keçirilən beynəlxalq konfransda proqramın təqdimat mərasimində məlumat verilib. İspanya, Hindistan, Yunanistan kimi ölkələrdən gələn mütəxəssislər məktəb daxilində tətbiq olunacaq elektron ingilis dili test sistemi ELT Skills proqramının üstünlüklərindən danışıblar. Biz məktəblilərin kompüterə, internetə marağını nəzərə alaraq müasir texnologiya vasitəsilə ingilis dilini öyrətməyə üstünlük vermişik və bu proqramı yaratmışıq. Biz ümidvarıq ki, bu proqram müəllimlərə də, şagirdlərə də kömək olacaq. Proqramın Xırdalan şəhərində təqdim olunması da təsadüfi deyil. Şəhər 2 sayılı tam orta məktəb Təhsil Nazirliyinin keçirdiyi Təhsildə İnkişaf və İnnovasiyalar üzrə 1-ci və 2-ci qrant müsabiqəsinin qalibi olub. Məktəbin təşəbbüsü ilə keçirilən təqdimat zamanı Təhsildə İnkişaf və İnnovasiyalar üzrə dinamik təhsil layihəsinin əsas məqsədinin də ingilis dili müəllimlərinin peşəkarlıq səviyyəsinin artırılması olduğu bildirilib. İndiki dövrdə müəllimlər elektron resurslardan istifadə edərək interaktiv təlim metodları ilə şagirdlərə daha yaxşı təhsil verə bilərlər. Layihənin sonunda Abşeron rayonunda 40 məktəb olmaqla 400 müəllimə ingilis dilinin interaktiv tədrisinə başlayacaq və bu işdə bizə texnoloji vasitələr böyük kömək olacaq. Uşaqlar çox qısa zamanda 3 ay müddətində ingilis dilində yazmağı və oxumağı öyrənəcəklər. Konfransda Abşeron rayonu üzrə keçirilmiş dinamik təhsil layihəsi çərçivəsində seminarlar